Keçək 22-ci suala. Yüzlüklərə qədər yuvarlaşdırıldıqda, 4-ə vurulduqda, hasildə 2800 alınan. 4-ə vuranda 2800 alınıbsa, 2800-ü bölürəm 4-ə, deməli axtardığımız ədəd 700-dür. Alınan ən böyük 3 rəqəmli ədədin, deməli 4-ə vuruldu, yuvarlaşdırıldıqda, 4-ə vuruldu, 700-dür. Bizə lazımdır 700 alınan ən böyük 3 rəqəmli ədədin 749. Ən böyük 3 rəqəmli ədəd 749-dur. Bunun rəqəmləri cəmini soruşur. 7, 4, 9. Rəqəmləri cəmi eləyəcək bunun 20. C bəndi.